ən çox şeytanın bu dəyərlərin içində hədəfə aldığı nöqtələrdən biri xanımdır. Xanımın şəxsiyyətini hədəfə alır şeytan. Bir iş görüm ki, xanım xanım olmaqdan peşman olsun. Xanımlığını bəyənməsin. Bir iş görüm ki, xanım ailə sahibi olmaqdan peşman olsun. Bir iş görüm ki, xanım ana olmaqdan peşman olsun. Xanım anadır, ana. O analıq mövzusu gedir pərdə arxasına. İblis gəlir, elə bir işlər görmək istəyir ki, ana olmaq istəmir xanım. Ailəsinin xanımı olmaq istəmir. Əgər bu dəyərləri ala bilsə, əgər xanımın həyatında bu şeyləri hədəfə ala bilsə və bunları dəyişdirə bilsə, artıq o xanım nə edəcək? Başlayacaq özünü başqalarının gözündə axtarmağa. Başlayacaq başqası üçün yaşamağa. Başqası bəyənsin, başqası fikir bildirsin. Faciə bunda baş verir ki, xanım başqasının gözündə axtarır özünü. Özünü kiminsə gözündə axtarır ki, o mənə necə baxır görüm, o mənə baxanda xoşuna gəlsin, o mənə baxanda bəyənsin. Bu çox təhlükəli məsələdir, ya. Bu, başqasının gözü, başqasının nəzərini cəlb eləmək olacaq bunun bütün həyatının hədəfi. Bir söz nə olacaq? Sadə deyim də, qoy, çox sadə. Elə bil ki, olacaq vitrin. Dükanlarda görmüşsə də vitrin olur. Bir məsələn, paltarı geyindirirlər, qoyurlar oraya ki, keçən baxsın ki, yəni bu paltar geyinəndə belə yaraşır, nümunə. Onu elə onun üçün qoyurlar ki, başqasının diqqətini cəlb eləsin. Dükana onu niyə qoyurlar? Qoyur ki, keçənin diqqətini cəlb eləsin, bir çönsün baxsın, bəlkə girdaldır. Başqalarının diqqətini cəlb eləmək üçündür vitrin. Xanımın şəxsiyyətini hücum eləyəndə və o şeyləri xanımdan alanda, xanım hədəfi olacaq o. Ki, başqası görəndə məni bəyənsin. Bizim həmd olsun Allaha ki, bizim sahib olduğumuz nümunələr ən ali nümunələrdir. İnsaniyyətin ən uca zirvəsində dayanıblar onlar. Ona görə ki, yol itməsin. Yolu gedən, o zirvəni harda olsan görəsən və o yolu itirməyəsən, ona tərəf gedəsən. Xanım Fatimə-i Zəhra kamil insan nümunəsidir. Onun həyatına baxanda görsən ki, bəli, xanım əvvəldə gərək xanım olsun, xanım gərək kişinin yerinə keçməsin, kişinə xanımın yeri dəyişməsin, xanımın öz yeri var, kişinin öz yeri var. Vay o gündən ki, şeytan bunların yerini dəyişə, xanım kişilik eləmək istəyə, kişi özünü xanımın yerində hiss eləyə, onda cəmiyyətdə faciələr olur. Onun həyatına baxanda görürsən ki, bəli, xanım necə olmalıdır və xanım ailə rəhbərinə qarşı, öz həyat yoldaşına qarşı necə olmalıdır. Xanım gərək kişinin işini görməyə çalışmasın. Xanım Zəhra əvvəldə bunu göstərib ki, xanımın nə qədər dəyəri var. Xanım Zəhra ilə Əli əleyhissalamın izdivacından sonra bir üstdə Peyğəmbər gəlir evlərinə və bu məşhur, əzəmətli bir cümlə var orada ki, çox böyük cümlədir bu cümlə. Peyğəmbər gəldi evlərinə, Əli əleyhissalamdan soruşdu ki, Əli, Zəhranı necə gördün? Əli əleyhissalam buyurdu, Ni'məl ol, ələ taətillah. Buyurur, mən Zəhranı Allaha bəndəliyi eləməkdə köməkçi gördüm. Zəhra Allaha bəndəliyi eləmək üçün insana kömək idi. Ailədə xanım kişi gərək bu cür olsunlar. Bir-birlərinə kömək eləsinlər Allaha bəndəliyi eləməkdə.
Xanım gərək həyat yoldaşının köməkçisi olsun ki, həyat yoldaşı Allaha yaxınlaşsın. Kişi də eyni, ha? Kişi də kömək olsun ki, xanım Allaha gedib yaxınlaşa bilsin.